Bugün 4 uşaq anası Leyla Abdullayeva Bakı Şəhər Baş Prokurorluğu qarşısında aksiya keçirib. Vətəndaş bildirir ki, o illər öncə bir şəxsdən 12 min manat faizlə borç pul alıb, lakin daha sonra məbləğin aldığından daha çox, daha dəqiq 200 min manat olduğunu iddia edərək sözü gedən şəxs xanımdan Nizami rayon polis idarəsinə şikayət edib. Şikayət əsasında açılan cinayət işi isə 2 ildir ki, davam edir, lakin faktla bağlı hər hansı bir dəlil yoxdur. Leyla Abdullayeva baş prokurorluğa 60-dan çox məktub ünvanladığını, dəfələrlə qəbula gəldiyini, amma nəticəsində yenidən şikayətçi olduğu Nizami rayon polis idarəsinə yönləndirildiyini bildirir. Buna görə də birbaşa baş prokuror Kamran Əliyevin qəbuluna düşmək istədiyini və ondan başqa heç kimlə görüşmək istəmədiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Baş prokurorluğa müraciət edirəm, yəni video canlı yayın vasitəsilə. Kamran Əliyev, sizdən xahiş edirəm, mənə haqsız olaraq cinayət işi açılıbdır. 2 ildir istintaq gedir, 5 dənə müstəntiq dəyişilib, 5 dənə müstəntiq. Əllərində heç bir əsas yoxdur, heç bir sübut yoxdur. Heç bir sübut olmayaraq sadəcə onları mənə qarşı, yəni ki, mənə qarşı olan insanlar, Natvan Hacızadə, Zinfira Məlikova, nə var, nə var ki, baş prokurorluqda idarə dəyisi, kürəkənləri var deyənə, istədiklər nə edirlər? Kamran Əliyev, sizdən xahiş edirəm. Mənim sizə göndərdiyim məktubların sayı 60-ı keçir. Heç bir məktubuma normal cavab gəlmir. Sadəcə deyir ki, çatdı cavab məktublar. Sizdən xahiş edirəm. Haqsız yerə mənə cinayət işi açılıb. Bunu araşdırın, buna bir son qoyun. Mən 4 uşaq anasıyam. 4 az yaşlı uşağımla dış demirəm, yay demirəm. Hər dəfə mən bu orqana gəlirəm ki, gəlim sizin qəbulunuza düşüb. Pandemiya deyib, məni qəbul eləmirlər. Pandemiya da tamam, ekran qoyun, onlayn danışaq sizlə. Mənə heç bir məmurunuz qəbul eləməsin, istəmirəm. Çünki onlara inanmıram. Mən sizə inanıram və sizdən xahiş edirəm. Bir ana kimi, bir azərbaycanlı vətəndaşı kimi məni qəbul eləyin. Mən sizdən rica edirəm. Məndən 2 ildir heç bir sənəd sübut yoxdur ki, o insan mənə 200 min pul veribdir. Halbuki mən ondan 12 min almışam. 2 ildən sonra 2021-ci ilin nə əcəbsə, haradansa tapılırsa, əl yazma götürürlər məndən ki, ki, elə bir sübut var. Fevral ayından bu yana verdiyim ekspertizaya əl yazma saxtalaşdıra bilmirlər deyənə, 4-cü aya gedir ki, cavab gəlməyib. Deməli, Ramin Əliyev, Nizami rayon müstəntiqi Ramin Əliyev təzə təyin olunubdur. Mənə zəng vurub ki, yoldaşımıza deyim, vəkillə gəlsin yanıma. Deyirəm, niyə? Deyir, sizə deyə bilmərik, yaxşı, demə. Tamam, aydındır. Demə. Amma niyə sən mənim yoldaşımı çağırırsan? Heç bir faktı yoxdur, heç bir sübutun yoxdur. Nə istəyirsiniz bizdən? Məni 178-dən cinayət işi açıblar ki, sizdə 178-dən cinayət işi açılır. Deyirəm ki, niyə? Deyir ki, şeydir, siz küllü miqdarda pul götürmü. Deyirəm, yaxşıdır, küllü miqdar verən insan əlində belə bir damcı çöp sübutu olar. Amma sübut yoxdur. Belə bir sübut yoxdur. 2 yıldır sübutu tapa bilmirlər. Fevralın əsnafıla 5-6-sı məni çağırıblar ki, gəlin belə bir şey yazın bizə ki, siz onlardan 200 min pul götürmüsünüz. Deyirəm, niyə yazıram? Deyir ki, sizə belə bir sənəd veriblər bizə. Siz onu yazın, verin bizə, biz verin ekspertizaya. Mən yazdım, verdim 40 ədəd o vərəqdən əl yazma yazdım, verdim. Hamısının altından yazdım ki, istintaq üçün yazdım ki, sonra mənə qarşı istifadə eləməsinlər onu. Deməli, birinci gün gedirəm, 6-cı gün olub bu hadisə, fevral ayının ilk həftəsi. Birinci gün gedirəm, tutur məni saxlayır, deyirəm, niyə? Bir əl yazma var, deyirəm, əl yazmanı verdin, ekspertizaya cavabı gəldi, sübutu gəldi, saxlayırsınız məni. Deyir, yox, bir aya gələcək, bir ay 4-cü aya gedir, hələ cavab yoxdur, nə məsələdə? Nə olub, Ramin Əliyev? Nə olub, saxtalaşdıra bilmirsiniz? Məktublarım çatıb, dövlət baş qoşub artıq bu işə saxtalaşdıra bilmirsiniz. Kamran Əliyev, sizdən rica edirəm. Bax, xahiş edirəm, bir körpə ilə görürsünüz, gəlirəm, rica edirəm, məni qəbul edin. Heç bir əsas şikayətim Nizami rayon polis idarəsi, Nizami rayon prokurorluğundandır. Keçən dəfə gəlmişəm, rica edirəm, məni qəbul edin, məni göndərsiniz Nizami rayon prokurorluğun üstünə. Mən oradan şikayətə gəlmişəm, mənə ora göndərirsiniz. Dəfələrlə sənət yazmışam ki, Nizami rayonunda heç bir pul almaya dair heç bir sübut yoxdur. Niyə oradan cinayət işi açılıb? Mən orada yaşamıram. Məndən şikayətçi eləyən adam orada yaşamır. Nə səslən orada cinayət işi açılıb? Hə, nə səbəblə? Sizdən xahiş edirəm. Mən burada belə.
mənim burada gözləyirəm də burada, çöldə gözləyirəm. Siz məni içəri salacaqsınız, jurnalistəm gedən kimi. Sən məni göndərəcəksiniz. Zaten Nizami rayonuna şikayətə gəlmişəm bura. Əlin qala. Kim qəbul edəcək məni? Qardaş, mən idarə rəisi, heç kimə inanmıram mən. Mən Kamran Əliyev inanıram, mən onu istəyirəm. Rica edirəm Kamran Əliyev, vallahi yorulmuşam. Artıq heç mənə yaraşarmı, Azərbaycan qadınına yaraşarmı? Mən burada benzin tökülməsini yandırım. Bundan mı düşünsünüzün qəbulu? Olur mu biz? Olar mı bize? Yaraşar mı bize? Kamran Əliyev basitə səs verirəm, xahiş edirəm. Artıq mən bizi nə etmək istəyirəm? Götürün benzini, gəlim özümü yandırım. Bir abırçılıq, budumu, budumu, biz Azərbaycan qadınına yaraşar mı bunu etmək? Sizinə xahiş edirəm, qəbul edin. Mənim heç vaxt, heç bir polisə, heç bir pis işim olmayıbdır. İndi niyə bu mənim başıma gəlir? Nə var, nə var? Faiz götürdüyüm adam. Buradakı rəisin qohumudur bu. O pul qazanmağı mənim üstündən mi eləyəcək? Məndən mi alacaq? Evimdə oturduğum stola kimi apardılar. Quldur başlarıdılar, quldur başlarıdılar. Neyim adam tapın məndə, mənim himayədarım yoxdur. Mən sizə güvənirəm, mən bilirəm ki, mənim prezidentim Kamran Əliyev sizi qoydu ki, sadə xalq, mənim kimi xalq sizə müraciət eləsin. Mən Azərbaycan vətəndaşıyam, mənim atam, anam, biz Azərbaycanlıyıq və vətəndaş kimi, bacı kimi, ana kimi sizdən rica edirəm, məni qəbul edin, xahiş edirəm. Mən polis məmurlarla niyə görüşmürəm? Çünki ehtibar etmirəm, inanmıram və mən sizə inanıram, sizə səslənirəm. Xahiş edirəm, Kamran Əliyev. Bu qədər körpə uşaqla mən hər dəfə gəlirəm, hansı ana, niyə, hansı insan bunu etməlidir, niyə axı, niyə etməliyəm mən körpə uşaqlarımın hər dəfə travma, ana gəlir burada, əsəbləşir, şəkərim qalxır, halım pisləşir, üstümə skorun yerinə bir batalon polis göndərirsin, niyə, mənim uşaqlarım mı sizə nəsə edəcək, mən mi nəsə edəcəm, mənim özümə xeyrim yoxdur, pisliyim yoxdur, sizə mə olacaq, mən sizlə rica edirəm. Xahiş edirəm, Nizami rayonundan alınsın bu iş. Nizami rayonunda nə mən yaşayıram, nə məni şikayət edən insanlar yaşayır. Xahiş edirəm, Kamran Əliyev, sizdən rica edirəm insan kimi. Alın bunu. Dəfələrlə müraciət eləmişəm Bakı şəhər prokurorluna. İlqar Abbasov, yazdığım məktubların sayı hesabı yoxdur. Xahiş edirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.